Azərbaycanın milli qəhrəmanı Əliyev İlham Müzəffəroğlu 5 may 1961-ci ildə Gədəbəy rayonunda anadan olmuşdur. Orta məktəbi 1978-ci ildə bitirib, 1980-ci ildə hərbi xidmətə çağırılır. 1982-ci ildə ordudan təxris olunduqdan sonra Gədəbəy rayonunda Kommunal Təsərrüfat İdarəsində, sonra isə İsmayıllı rayonunda mexanikləşdirilmiş dəstədə çalışır. 1988-1990-cı illər erməni quldurları müxtəlif səmitlərdən Azərbaycanın ayrı-ayrı bölgələrinə silahlı basqınlar edir. Dinc əhalini güllabarana tuturdular. 19 avqust 1990-cı il leytinant İlham Əliyev torpaqlarımızın müdafiəsinə göndərildi. Qazax rayonunun aşağı Əskipara kəndi Odallov içində yanırdı. Ermənistanla həmsərhəd olan bu kənd fasiləsiz olaraq erməni yaraqlıları tərəfindən atəşə tutulurdu. İlham 11 nəfərlik dəstə ilə məktəbin binasını özünə mövqe seçir. Quldurların kəndə soxulmasına mane olur. Düşmən ağır itki verməsinə baxmayaraq geri çəkilmək istəmir. Kəndi mühasirəyə almağa çalışırdı. Artıq məktəb də təhlükə altında idi. İlham yoldaşlarını xilas etmək üçün düşməni özünə cəlb etdi. Vəziyyət anbaan çətinləşirdi. O, qarın nahiyəsindən ağır yaralandı. Onu Qazax rayon xəstəxanasına çatdırsalar da artıq gec idi. Canını vətən uğrunda fəda verdi. Azərbaycan Respublikasının prezidenti 6 iyul 1992-ci il tarixli 831 saylı fərmanı ilə İlham Müzəffəroğlu Əliyev ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Milli qəhrəmanımız İlham Əliyev Gədəbəy rayonunda dəfn edilib.